Və atam orada mənim adımı Nizami qoyubdu. Bəzi yerdə şiir yazanlara bir cür belə baxırlar. Bizdə şiir yazmayana biraz qəribə baxırlar. Dedilər, toyum olacaq, deyib qırdılar dizimi. Üzünə örpək bağlama, günah örtəcək üzünü. Amma indi insanlar bəzən elə soyuqqanlı olublar ki, bu hadisəni görəndə ağlamırlar. Bəzən zəmana ilə ayaqlaşmamaq, zamanın özünü ötmək deməkdir. Gün qaralsın, düşsün kölgə, mən gələcəm, sən də gəl. Mən ölsəm, gəlmədim bəlkə, amma sən ölsən də gəl.